hamımızı öpürəm. Allah'a emanet. Hacı Bəxtiyar, burada bizim dünya şöhretli kino rejissorlarımız var. Derviş Mahir, bizim fəxrimiz. Sonra oyla gələn qonaqlarımız var ki, Hacı Rasiyyədən gəliblər, Polşadan gəliblər. Bax, halalardan haqqında eşitim, film çəkmək istəyirlər. Və eşidiblər, belə bir tədbir var, gəliblər bura. Biz təşəkkür edirik, alqışlayırıq, Polşadan gələrəm. Mən o zamanında qayyələm edirdim, sonra da neçə il keçmişsin, yadımdan çıxdı. Amma rus dilini bilirəm, inşallah. Söz verəcək ona. Asob ona. Söz verəcək inşallah. Təbii təhsil vaxtı edəcək. Mən sonra davet edəyim. Bəli. Ya, bəli. Daha. Hacı başım. Hacı söz sənə. Bu toyun inşallah mübarək olmasını Fatih. Nə cür məhəbbətimiz var Əhl-i Beytə, o cür bir salavaz içəriyə. Allahümə salli ələ Muhammed Ali. Bismillahirrahmanirrahim və bihi nəstəin. Hamımızı Allahın salamı olsun. Bizim beyimizə, onun atası Həziyə, gələn qonaqlarımıza Allahın salamı olsun. Xoş gəlmişsin hamımıza deyirik. Hər bir ata üçün qəlbində arzusu var ki, evladının xeyir işini görsün. O ki, duranda ayağa deyirsən ki, Allah mübarək eləsin. Yəni, mübarək bərəkətdə olsun. Və bu toyda əsl mübarək sözünü demək, o səbəblə bizim kəndin axsaqqalı da bunu vurğuladı, Hacı Həsən qardaşımız. Burada deyə bilirsən bunun mübarək eləsin. Allah Teala belə toyu inşallah bizlər üçün inşallah nəsib eləsin balalarımıza. Xəyal bizi ilə Kərbəlada olub. Allah Teala onu inşallah həz nəsib eləsin. Cəmi istəyənləri bu ziyarətləri nəsib eləsin. Həzi bizim kəndimizi hər yerdə tanıdır. Yəni kəndimizi təmsil edən dini sahədə bir neçə adam var ki, bir də Həzər Əl-Heydərdir. Allah onu can sağlığı versin. Bu toyu deyirik ki, Allah Teala onun visal oğluna da insanlar nəsib eləsin. Allah Teala cəmi istəyənlərimizə belə nəsib etsin bu toylardan. Bu duamızın qabul olmasına bir salavaz içəriyi. Belə bir söz deyirdi, gəl cəzbəyə eşq olsa çağırıram, necə gəlməz? Gəl cəzbəyə eşq olmasa çağırıram, gəlsə də vəzə gəlməz. Biz elə həmişə deyirik ki, bu dini toya gələnlər ki var, sənin Əhl-i Beytə məhəbbətin var, bayrədə eşidirsən, amma əsas yer buradır. Gəl ginən ki, buranı bir işıqlandır ginən. Həzi Nadirin də bir sözü var, deyir, bu toylar çox gözəl toydur, ancaq bir dənə defekti var ki, şabaş verən görürsən ki, əli gəlmir. Bu yolda, əli, evladı əli yolunda şabaş vermək də hər adama nəsib olmaz. Allah Teala, mən həzi tərəfdən, öz kəndimizin ruhani tərəflərindən gələn bu qonaqlarımızı hamısını salamlayırıq. Bu dəbrişlərimizi də öz razılığımızı bildiririk. Allah sizdən kömək olsun. Dünən də gəlmişdilər, bugün də gəliblər. Allah köməkləri olsun. Allah Teala, yenə deyirəm, bu toy mübarək eləsin. Allah Teala cəmi istəyənlərə bəli toyları inşallah nəsib eləsin. Həzi Eyvaz qardaşımız, Həzi Hüseyn bayırdadır bizim inşallah qardaşımız. Həzi Eyvaz Zabratın axundudur, buradadır. Təvəzzökallıq əliyi danışmaq istəmir, ancaq bir kəlmə demək belə bir gündə düşər də inşallah. Onun da salamatlığına, oyuna gələn Zabratdan qonaqlarımız var. Bizim şair qardaşımız da buradadır inşallah, onu da əl biləm ki, söz verəcəklər. Hamının salamatlığına, burada əyləşən cəmaatımızın salamatlığına bir salavaz içəriyik.